Bu əqlam ki bunca bahalanır, heç dolara rəbti yoxdur. Bizim məmləkətimizdə nizarət yoxdur, düz nizarət yoxdur. Vəzir-i Cəhad-ı Kişavərzi gəlir danışır, müsahibə elirlər, xəbərnigar deyir ağa, bayram qabağı gəlir, şəbi çillə gəlir, sənin nə mənədir bərnamən, meyvə nə cür qiymətli olacaq, deyir, qiymətlər qalıb o satanın, xurdə furuşun insafına, bəlkə onun insafı 150 min tüməndir, birinin insafı 200 min tüməndir, birinin insafı 500 min tüməndir və sənin nizarət eləyənin harada ölüb və sənin nazirin harada ölüb və sən olubsan vəzir-i Cəhad-ı Kişavərzi, gələsən deyəsən ki, hər kəsin nə mənədir insafı vicdanı, gərək öcür sata. Bu bazarda hər kəs istir dəllaldır, behtərin qiymətə sata. Bayram qabağı, şəbi eydi, şəbi çelləyi, şəbi yəldayı tərəf istir behtərin qiyməti ilə cinsin versin. Sənin nizarətin hara gedir? Bəxti bir məmləkətdə nazir olmadı, meyvə furuşun naziri olmadı, acil furuşun naziri olmadı. Sən getdin rişvəxarlığa, mütəəssifanə nazirlərimizdə nazirlərlə, baz rəslərlə. Niyə huğalala gedib sən, ağayı nazir rişvəxarlığa? Niyə gedib ondan zirmizi istəyibsən? Nizarət yoxdur ki. Bəxti nizarət yoxdur, bu olar. Nizarət yoxdur, sabah qarpızın qiyməti bir qiymət olacaq. Acilin qiyməti müşəxəs şödədir, hər tükan bir qiymətə verəcək. Hələ bir qatığı bir tükandan alırsan bir qiymətdir, o biri tükandan alırsan bir qiymət, bir siqara alırsan bu tükandan bu qiymətdir, o tükandan alırsan o qiymətdir. Niyə? Nizarət niyə yoxdur? Mərdum əqlam-ı zəruri zindəcanlıqlarıdır, gərək nazir olar.